Hörmətli izləyicilər, sizə qonağımız Turanə xanımı təqdim etmək istəyirəm. Turanə xanım yayda kəskin baş ağrıları və miqren tutmaları ilə müraciət etmişdi. Cəmi 4 osteopatiya prosedurası ilə biz onu baş ağrılarına və miqren tutmalarından tam azad etdik. Əgər sizdə də baş ağrısı və ya miqren tutması varsa, müraciət edin, osteopatiya prosedurası ilə biz sizi miqrendən tam azad edək. İndi isə öz fikirləri ilə bölüşmək üçün sözü Turanə xanıma veririk. Salam, mən Rəşidova Turanə, 37 yaşım var, 10 il idi ki, miqren ağrılarından kəskin əziyyət çəkirdim. İlfani xan doktoru gördükdən sonra, tanıdıqdan sonra gəlib 4 seans İlfani doktordan müalicə aldım. Və bu 4 seans osteopatiyada müalicədən sonra məndə kəskin sağalmalar getdi. Və bunun üçün doktora öz təşəkkürümü bildirirəm. Ona görə ki, çünki başqa həkimlərdən də müalicə aldım. İynə dərmanla heç bir mənə xeyri olmadı. Və kimin kəskin miqren ağrıları varsa, İlfaniyə doktora yaxınlaşıb öz müalicəsini ala bilər.